Soydaş verilişində xoş gördük sizə izləyicilər. Bir aydan artıqdır ki, qəlbi Azərbaycan həsrəti ilə, bütöv Azərbaycan həsrəti ilə, Təbriz, Bakı həsrəti ilə hər zaman döyünən, uzaq Britaniyada Azərbaycan davasının önündə olan şəxsiyyətlərdən biri, Profesor Qulam Rıza Səbri Təbrizi həyatla vidalaşdım. Artıq bir aydır ki, Qulam Rıza Səbri Təbrizi haqqında yalnız xatirələri eşidirik və Etiraf edək ki, onun haqqında hər kəs xoş sözlərini dilə gətirir. Bugünkü verilişimizi məhz onun xatirəsinə həsr edirik. Qulam Rıza Səbri Təbrizi insanların yaddaşında nə ilə qaldı? Onun Azərbaycan davasında, xüsusilə Güney Azərbaycanda haqqı tapdanan millətimizin haqq mübarizəsində rolu nədən ibarət idi? Bax, bu məsələlər haqqında danışacağıq. Gəlin öncə Qulam Rıza Səbri Təbrizi Kimdir sualına məhz onun öz dilindən cavab eşidək. Mən Qulam Rıza Səbri Təbrizi, Təbrizdə doğulmuşam 1934-də. Getdim Fars məktəbinə. Fars məktəbində mən danışmadım Fars dilində. Məni döydülər. Döyəndə mən o müəllimin qəmişini sındırdım və çıxdım, dedi mən gəlməyəcəm. Və o məktəbə mən getmədim. Atama deyim getmirəm. Atam məni qoydu zavoda. Sonra məni qoydu Quran məktəbinə. Demokratlar gəldi. 45-də biz ilk dəfə Getdik məktəbə və Azərbaycan dilində məktəb başladıq. Mən heç vaxt yadımdan çıxmaz ki, kitab vermişlər bizə, ki, çiçə də gəlirdik. Mən elə bir ki, dünyanı vermişlər mənə. Bunu gəldim, anama deydim, atama deydim, tərif eləydim. Bəli, bu bir həyəcan gətirmişdi bizdə. Ki, günüzlər ki, orada şeir oxurduq ki, Azərbaycanın toprağı ləldi, qumları mərcan. Yaşa-yaşa Azərbaycan, Kiçəvəli zamanının sistemi bizim gələcəyimizdir. Anam müəllimim olub demək olar, çox anlayan adamdır, çox. Atam xəkin idi. Mən atamdan bir şey xoşuma gəlir ki, sən iş öyrək, hərə dünyanın arasına keçsən, sənə sağ ol. Qulam Rıza Səbri Təbrizi insanların yaddaşında hansı xüsusiyyətləri ilə qaldı? Bax, bugünkü verilişimizdə həm Avropadan, həm Bakıdan, həm vətənimizin güneyindən professor haqqında xatirələri sizə təqdim edəcək. Amma verilişimizin də bir qonağı var. Uzun illər professor Səbri Təbrizi ilə yanaşı, mübarizə aparmış, Güney Azərbaycanlı, milli fəal, həyatını hal-hazırda Quzey Azərbaycana bağlayan çox dəyərli Nəbi Soytürk bugünkü verilişimizin qonağıdır. Nəbi bəy, xoş gördük. Xoş bulduq. Təşəkkürlər. Nəbi bəy, Qulam Rıza Səbri Təbrizi haqqında bizim verilişimizdə, indi söhbətimizin davamında o xatirələri təqdim edəcəyik. Mən çox istəyərdim ki, bir ictimai xadim kimi, əslində Qulam Rıza bəy mənə elə gəlir ki, həm elm, həm də ictimai xadim idi. Həm də təbii ki, Güney Azərbaycan Milli Azadlıq Cəhbəsinin üzvü kimi bir siyasi fəaliyyəti də olmuşdu. Sizin üçün Qulam Rıza Səbri Təbrizi bir neçə kəlmə ilə necə xarakterizə olmuşsunuz, onu necə xatırlayırsınız? Siz də bir giriş verdiniz Profesor mərhum Qulam Rıza Səbri Təbrizi ilə bağlı və onu tanıyanlar çoxları bilir. Onun bir məşhur sözü var idi. Deyirdi ki, mən vətəndən çıxdım, vətəndən ayrıldım, amma vətən məndən heç vaxt ayrılmadım. Elə Profesor yadımıza düşdükcə onun sözü də düşür və həyatına da baxanda doğrudan bu məntiqi görmək olur onun həyatında. Baxmayaraq ki, yeni 70 yaşlarında Güney Azərbaycandan, İrandan bir dəfəlik köçmüşdü, İngiltərədə məskunlaşmışdı, orada ailə qurmuşdu. Amma ingilis dilini yaxşı mütəxəssis idi.
Ama Azerbaycan dilini bizler şimdi bu her zaman danışırdı, yadındaydı. Azerbaycanca şiir yazırdı, yaradıcılığını da hesretmişti ona. Ve ömrünün kalan hissesini Azerbaycan Respublikası müstəqilliyə çatdıqdan sonra köçdü gəldi bura. Bütün bunlar göstərir ki, bu adam həqiqətən vətənə, millətinə, doğma, milli kimliyinə, hoviyyətinə bağlı bir insan idi. Siyasi ictimai fəaliyyəti göz qabağında indi irəliləyən dəqiqələrdə yəqin danışarıq. Bundan başqa həm axsaqqal kimi, həm ziyalı kimi və həm də bir insan kimi də çoxlarına nümunə ola biləcək birisi idi. Mən onu bir insan kimi də çox yüksək dəyərləndirirəm. Uzun illər birgə fəaliyyət eləmişik. Biz Güney Azərbaycan Milli Azadlıq Cəbhəsində bir fəaliyyət eləmişik. Mərhum Təbrizi bu təşkilatın sədri, rəhbəri idi. Mən də orada idarə heyətinin üzvü olmuşam və hələ də varam. Biz orada da fəaliyyət eləmişik. Dünya Azərbaycanda kongresinin məsulu, sədri olubdu. Düzdür, mən ora üzv olmamışam, amma biz devamlı tədbirlərində iştirak edirdik. Orada da fəaliyyətlərini müşahidə etmişik. Hər zaman biz onu rəğbətlə dinləyərdik, rəğbətlə oxuyardıq, öyrənərdik ki, bu nə ilə məşğul olur. Bu şəkildə mən, nəinki bizlər, mən hesab edirəm onu uzaqdan tanıyan gənclər üçün də çox mənalı bir fəaliyyət olubdur. Çox kitabları çap olunmuşdu. Bəli. Mən istəyərdim onun fəaliyyət dairəsi. Kitablarında daha çox hansı mövzulara işarə edir? Məncə, həsrət mövzusu daha böyük əhəmiyyət kəsb edirdi kitablarında. Təbii ki, fəlsəfə yönlü bir insan idi. Bu, millətçi olmaq, insanın keçmişdəki ənənəni qoruyub saxlamağa meyilli olmaq, özü də fəlsəfə yönlü olmaq deməkdir. Bu da şair idi, fəlsəfə yönlü idi. Həsrət bəli, bunda çox idi. Vətən həsrəti, ana dilinə həsrət, insanlar bir növ çağırış eləmək, çağırış var idi çox şiirlərində ki, bu vəziyyəti anladırdı. Azərbaycanın düşdüyü durumu hər zaman anlatmağa çalışan birisi idi bütün əsərlərində. Və maraqlı budur ki, bu insan doğrudan da, bizlərdə bir şey var da, insan sağ olanda o qədər də qədiri bilinməz, sonra bilinər. Ustad Təbrizi çoxlarının tərsini olaraq, ki, milli hərəkatda çoxları var, ləngər salıblar, yaxşı özlərini yerləşdiriblər, yaxşı bunlar danmaq artıq doğru deyildir. Xeyri də yoxdur ziyandan başqa. Bunlar iş içində iş aparırlar. Və bu zaman keçdikcə də bu görünür. Milli hərəkatdan insanların gözündə vəxim, qorxulu bir tablo yaradıblar. Bir xoxana oxşadıblar. Amma bu şəraitdə, bu insanların içində professor elə fəaliyyət göstərib ki, bunun heç barəsində bu sözləri demək mümkün deyil. Baxmayaraq ki, İngiltərə vətəndaşı olub. Özdə İngiltərə bilirsiniz də, biz şərq ölkələrində çox yaxşı bir sabiqəsi, keçmişi yoxdur. Əsasən, olunmur, doğru. Şübhə doğurur İngiltərə hər zaman. Bəli. Amma bu adamın barəsində bir dəfə də olsa o sözlər eşidilməyibdir. Çox gözəl. Nəbi bəy, mən istəyərdim ki, verişimizin bu yerində professorun bayaq qeyd etdim, o kitab təqdimatından bağlı, yəni, davamlı Bakıda onun kitab təqdimatlarının keçirildiyini, mən Bakıda deyildim onda, eşidərdik. O videoya baxaq, sonra söhbətimizi davam etdirək. Buyurun. Güney analar və gənclər fikrimdən getmir. Mən gecədə də Güneyimin azadlığını görürəm, Azərbaycanlımın müstəqilliyini görürəm. Bu səbəb bu fikrə gəldim ki, uşaqlara bir şeirlər yazım. Çünki mən uşaqları həmişə sevmişəm. Uşaq dünyası pozulmayan bir dünyadır. Ümidi varam ki, bu şeylərin, neçə sətirlərin bunların qulaqlarına yetişsinlər. Mən bunu dünyaya deyirəm ki, bizim uşaqlar, cavanlarımız pis vəziyyətdədir Güneydə. Ya zindanda, əfrillərdən gedirlər işkəncə altında, ya da eşik həyatında azadlıqları yoxdur. Mən xahiş edirəm dünyadan, xahiş edirəm tamam azadqallardan, tamam ziyarlardan əl yetişsinlər bizim 35 milyonun bir dənə məktəbi yoxdur öz dilində. Bunu kimə demə olar? Mən özümdən xəcalət çəkirəm ki, gedəm 30 il Edinburgh Üniversitesində İngiliz ədəbiyyatına dəstəyəm.
Ama öz ədəbiyyatımı, öz memleketimdə, öz təbzimdə deyəmiyim. Bizim memleketten, bizim Azərbaycandan, bizim Türk dünyasından böyük dünya yoxdur. Gələcək və bizim bu əsl Türk dünyasıdır. Mən tamam Türk dünyasının gənclərin, balalarını ürəyimə basıram, analarını əllərindən öpürüm. Davam edirəm, izləyicilər. Bugün mərhum Profesör Qulam Rıza Səbri Təbrizi'dən danışırıq. Qulam Rıza Səbri Təbrizi bir də səhv etməyimizin 2001-ci ildə Dünya Azərbaycanlıların qurultayında çox məşhur bir çıxışı ilə yadda qalmışdı. Yəqin, xatırlayırsınız siz də onu. Ümumiyyətlə, Qulam Rıza Səbri Təbrizi'nin İctimai fəaliyyətində, dünya azərbaycanlıları, diaspora fəaliyyətinin mən istəyərdim ki, o xas nöqtələrinə, detallarına siz tərəfdən bir cavab eşidək. Bəli. Bayaq da işarə elədim. Bilirsiniz, bu milli hərəkat müxtəlif dövrləri var. Bizim özümüz də ömrümüzün böyük hissəsi bu hərəkatda keçdiyindən nəsil dəyişdiyini müşahidə eləmişik. Hərəkatın qabıq dəyişməsini görmüşük. Hərəkatda profesorun Quzey Azərbaycanda fəaliyyəti olsa da biz bunu bir Güney hərəkatı kontekstində görürük. Bu hərəkatı məsələn bu dövrünü siz götürsəz bu mərhələdə millətçi olmaq çox çətindir. Niyə? Çünki milli hərəkat 20 il bundan qabaq bir iki mövzu var idi. Orada ancaq özünü müdafiə edirdi. Yəni şaxələni. Amma indi bir çox mövzu ilə bağlı mövzu düşəndə ki, özünü müdafiə edir. Bundan bəziləri lazımlıdır, zamanın işidir. Amma bəziləri lazımsız məfhumlardır. Gətirib yüklədirlər, bura ağırlaşdırdılar. Haşiyə yaratdı. Professor fəaliyyət müddətində heç bir haşiyəyə getmədi. Və həmin çıxışına siz baxsanız, siz o çıxışda buna ziyalıların qarşısında çıxış edildi, dünya Azərbaycanlıların qurultayı idi, hər yerdə danışıldı, izlənildi, qiymətləndirildi. Amma hamı ondan yaxşı yad edir. Heç bir qıcıqlandırıcı, heç nə yox idi. Və fəaliyyət müddətində də ifrat təfritə heç vaxt yol vermədi. Çox həlim bir şəxsiyyət idi. Mən şəxsən, mənə ləzzət edirdi ondan danışma. Aurası çox yaxşı idi. Bütün bunlar siyasətə yansıyırdı. Bəzən insanlar fikirləşir ki, siyasəti təbiətin qanunlarından ayrı tuturlar. Amma elə deyil, siyasətin özündə bunlar sonra gücə çevrilir. Bu professorun bütün tədbirlərində, Daşın tədbirlərində bir gərginlik yarandıqca, mənim yadımda o oğul deyə, qız deyə müraciət eləyərdi hamıya. Və həmən çox sakitləşdirər. Mən istəyərdim hələ birləşimizin bu yerində o pozitivliyi ilə zəngin olan məşhur çıxışı əziz izləyicilərimizə təqdim edək. Səhv etmirəmsə 2001-ci ildə Dünya Azərbaycanlılarının qurultayında Qulam Rıza Səbri Təbrizi Nordik ölkələrində, təkcə Britaniyanın deyil, eyni zamanda Şimal ölkələrində təmsil edirdi. Gəlin o çıxışı izləyək. Soydaşlar adından söz Edinburgh Universitetinin professoru Qulam Rıza Təbriziyə verilir. Buyurun. Cənab Prezident Heydər Əliyev, qonaqlar, dostlar, hörmətli qonaqlar ki, mənim soydaşlarım mənə bu iftixarı veriblər ki, Danmarki, Norveci, İsveçi və Böyük Britaniyanı burada təmsil edəyəm. Mənim üçün böyük iftixardır. Biz Britaniyada əvvəlin bir Azərbaycanlılar cəmiyyəti idik ki, 1990-da Yanvya hadisələrini dünya televiziyalarına çıxartdıq. BBC-yə, ITV-yə, Sky-a bizim gecə günümüz yox idi. Sağ olsun dostlarımız mənə çox köməklik edirdilər. Qulam Rıza Səbri Təbrizinin həyatının böyük bir hissəsi İngiltərədə keçdi. Jotlandiyada keçdi, Edinburgh Universitetinin professoru oldu və həyatını Avropaya bağladı, amma bir an belə, yəqin Nəbi bəy də mənim fikrimi təsdiqləyər, bir an belə Azərbaycan sevgisindən, bütövlük düşüncəsindən kənarda qalmadı. Mən istəyərdim ki, elə verilişimizin bu yerində, əgər Nəbi bəy sizin sözünüz yoxdursa təbii bu məqamda, bizim Avropada Qulam Rıza Səbrini tanıyan, professoru tanıyan, onun yaradıcılığı ilə, onun fəaliyyəti ilə tanış olan insanların fikirlərini əziz izləyicilərimizə təqdim edək. İsveçdən
Güney Azərbaycan Kongresinin sədri Abdullah Əmir Haşiminin fikirləri var. Eyni zamanda yenə də İsveçin Umiya şəhərində tanınmış bizim çox böyük dəyərli ziyalımız Dosent Sadet xanım Kəriminin professor haqqında fikirləri var. Bir də təbii ki, Böyük Britaniyadan illərlə Qulam Rıza Səbri Təbrizinin yanında olmuş, onun gerçək silahdaşları olmuş İsa Türkoğlu və Babək Bəxtavərin fikirləri var. Gəlin, verilişimizin bu bölümündə həm Böyük Britaniyadakı fəaliyyətlərinə nəzər salaq, Avropadakı fəaliyyətlərinə nəzər salaq, həm də o insanların, o dəyərli dostların da professor haqqında fikirlərini sizə təqdim edək. Salam Sayın Rüfət bəy. Mən də digər dostlar kimi Professor Səbri Təbrizinin vəfatından eşitdim, üzüldüm. Bununla sizin vasitəsilə Səbri Təbrizinin dostlarına, ailə üzvlərinə başsağlığı verirəm. Allah rəhmət eləsin və xatirəsi əziz olsun. Səbri Təbrizi ilə mən uzun illər tanış olmuşam. O, Dünya Azərbaycanlılar Kongresinin qurultaylarında iştirak edirdi. 2002-ci ildə yadımdadır Malmoda 5-ci qurultayında Səbri Təbrizini mən qurultayın qarşılama və hazırlıq komitəsi üzvü kimi qarşıladım dostları ilə bərabər. Azərbaycan və İsveç bayrağını gördükdə baxdı, güldü və yaxınlaşdı mənə. Əl verdi, əlimi sıxdı, dedi, bax, buna varam. Səbri Təbrizi Azərbaycan bayrağına, İsveç bayrağıyla bərabər hündürlərə dalğalanmasından qurur hissi duyurdu. O, həmişə Azərbaycan məsələlərinə maraqlanırdı. Əlindən gələn bu sahədə köməyi də edirdi Azərbaycan ədəbiyyatına. Onun nəşrinə və yaxud Azərbaycan xalqının o pis günlərində həmişə əlin, yardım əlini uzadırdı, köməklər edirdi. Müsait bir fürsətdə ilə sizinlə Səbri Təbrizinin fəaliyyətlərinə mənim xatirəmdə qalan yaddaşlara qaydarıq və bu barədə geniş söhbət edərik. Allah rəhmət eləsin və ruhu şəd olsun. Qulam Rıza Səbri Təbrizi mənim yaddaşımda böyük ziyalı kimi qalmışdır. Vətənsevər, millətsevər, insansevər insan kimi qalmışdır. Özünün insan fəlsəfəsi ilə böyük rəğbətimi qazanmışdır. Mən onu yaxından görmək, yaxında ünsiyyətdə olmaq şərəfinə bir kərə nail olmuşam Bakıda Elmlər Akademiyasında işləyərkən. Həmin toplantıda o mənim böyük rəğbətimi qazanmışdır və ondan sonra mən onun yaradıcılığını və çıxışlarını izləməyə başlamışdım. Şair Qulam Rıza Səbri Təbrizi demişdir, insan sevgisi. Sorurlar məndən, nə üçün qaldırırsan insanı göylərə? Bu qədər qiymət verirsən ona. Məgər qərbdə buşlar, şərqdə qan tökən diktatorlar insan deyilmi? Xeyr, xeyr, insan deyildir onlar. Çünki qan tökən insan olmaz. İnsan qanı tökənlər, insanı dustaq edənlər, anaları ağlar, balaları yetim qoyanlar, hər şeyi pulda görənlər, zülüm edənlər, düşüblər insan məqamından şeytan məqamına. Yenə də təkrar edirəm, Tanrı insandan qiymətli, heç nə yaratmayıb bu dünyada, yer üzündə. Əgər varsa bu dünyada ilahi sevgi, o da yalnız insanlardadır. Böyük alim, görkəmli şəxsiyyət Qulam Rıza Səbri Təbrizinin ideyaları, onun düşüncələri və fikirləri, onun fəlsəfəsi öz əsərlərində yer almışdır. Və bu əsərlər xalqımız üçün istiqlal yolunda işıq yoludur. Öyrəniləcək bir irsdir.
Özünün dediği kimi onun əsərləri səssiz haraydır və bu harayı hər adam başa düşməz. Yalnız vətən həsrəti ilə yaşayan, vətən həsrətini çəkmiş olan bir insan anlaya bilər. Doktor Təbrizinin fikirləri, onun ideyaları və düşüncələri həqiqət toxumlarıdır. Onlar mübarizə fəlsəfəsi olaraq xalqın içinə səpilmişdir. Onun öz sözləri də desək, səssiz haray bir gün güclənəcək və güclü haraya çevriləcəkdir. O çox inanırdır ki, güclü haray, milli hərəkat çox böyüyəcək və deməli, və bu qüvvənin, bu milli hərəkatın, bu güclü selin qarşısını heç bir qüvvə ala bilməyəcəkdir. Və Güney Azərbaycan öz istiqlalını qazanacaqdır. Yolu davamlı olsun. Salamlar, saygılar. Üzülərək Profesör Qulam Rıza Səbri Təbrizini 8 may 2020-də bitirdik. Profesör Səbri ilə tanışlığım 2005-ci ildə rəhmətlik Doktor Səməd Sərdərniyanın vasitəsilə olmuşdu və həmin ildə Bakıya getdiyim dönəmdə onunla görüşmə şansım oldu. Profesor Səbri Barmaq Sarda Dünya Azərbaycan Türk ziyalılarından sayılır ki, öz maddi, mənəvi və elmi qazancılarını Güney Azərbaycan türkçülüyünün yüksəlişi, dirçəlişi və paniranizmin farslaşdırma və asimilasiya siyasətindən qurtarması yolunda qullanmışdı. Sırf elə bu işləri nəzərə tutsaq, o öz vətəninə və millətinə qarşı borcunu yerinə yetirmiş sayılır. Professor Səbri Təbrizi vətənini bütöv görmüşdür və bu vətən sevgisindən qaynaqlanan hisslərindən dolayı 1990-cı illərdə qanlı yalvar hadisələrində vətənin quzeyində baş verən hadisələri öz akademik və nüfuzundan istifadə edərək BBC-də Güzey Azərbaycanı informasiya blokadasından çıxartmağa və bu qanlı olayları dünyaya yaymağa cəhd etmişdir. Ömrünün son illərində vətəninin güneyinə Təbrizə gedə bilmədiyi üçün Güzey Azərbaycanda yerləşmişdir. Müstəqil Azərbaycanda Dünya Azərbaycanlılar Əlaqələndirmə Şurasının sədr müavini kimi və həmçinin Dünya Azərbaycanlılar Konqresinin sədri kimi fəaliyyət göstərmişdi. O, həmçinin başqa siyasi təşkilatlarda da Dünya Azərbaycanın səsi olmağa çalışmışdır və Qamac Başqanı kimi də fəaliyyətlərinə davam etdirmişdi. Professor Səbri Dünya Azərbaycandan olanı gənclərə, öyrəncilərə hər zaman dəstək olmağa çalışmışdır. Özəlliklə Bakıda olduğu dönəmdə bir çoxlu insanlara maddi və mənəvi dəstək vermişdi. O, həmçinin Dünya Azərbaycanda dustaqlanan insanlarımıza maddi və mənəvi dəstək olmaqdan əsirgəməmişdir. Hər zaman onların səsi olmağa çalışmışdır. Çox səmimi və sədaqətli bir insanıdır. Gəlmişdir.
The purpose of our gathering here is two things. One, we want education in our mother tongue, Azeri Turkish. Second one is human rights. As you see, education in mother tongue is very important. Information of child's mind, child's future, child's personality. I am a specialist on that. If child is not educated in her own mother, in his own mother tongue, is lives in a vacuum. Language is the material world. When we say çörek, means çörek comes as a material in the mind. But if you say nan, nan is an empty word. So there is a connection between material world and the mother tongue. Öncelikle hər kəsi salamlayıram. Bildirmek istəyirəm ki, Profesör Qulam Rıza Səbri Təbrizinin vəfatı bizləri çox dərindən üzdü. Yüce Allah'tan ona rəhmət, ailəsinə və sevənlərinə baş sağlığı diləyirəm. Necə ki bilirsiniz, ziyalı cəmiyyətin beyin kütləsidir. Yəni, ən yaxşı düşünən təbəqəsidir. Devletlerin ve cəmiyyətlerin inkişafı için, mövcud olan problemlerin həll olunması için, tarix boyunca həmişə ziyalıların rolu çok büyük olmuştur. Güney Azərbaycan, məlum olduğu kimi, İran-İslam Fars rejiminin hakimiyyəti əlilə asimilasyona uğramışdır və asimilasyonlara uğramaqdadır. Millətin haqları ayaqlar altındadır. Deməliyəm ki, təəssüflər olsun ki, bugünkü dünyada çox millətlər var ki, onları, yəni Güney Azərbaycanın varlığından xəbərsizdirlər. Bizim öz səsimizi, varlığımızı və haqlarımızın tapdalandığını dünyaya yetirmək üçün ziyalılarımıza çox ehtiyacımız var. Deməliyəm ki, Güney Azərbaycanın daxildə və xaricdə çoxlu ziyalıları vardır ki, onların Güney Azərbaycanın azadlığı və millətimizin haqlarının qorunması üçün sonsuz çalışmalar olmuşdur və sözsüz ki, çox çalışmalar olmuşdur və olmaqdadır. Profesör Təbrizi vətənini, millətini və kültürünü sevib saygı ilə qarşılayan, əlinə gələn hər fürsətdə dünya bilim adamlarına və siyasətçilərinə millətimizin haqlarını müdafiə edən bir böyük ziyalı idi. Edinburgh Üniversitesində fəaliyyət göstərdiyi devirlərdə bir şərqşinas alimi olaraq müxtəlif sahələrdə mühüm şəxsiyyətlərin yetişdirilməsində böyük rolu olmuşdur. Məşhur William Blake haqqında dünyada ən məşhur və çox yayılan kitabın müəllifidir. Profesor həm doğma dilimizdə, həm ingilis dilində onlarla kitabın müəllifidir. Onun kitabları və məqalələri digər dillərdə tərcümə edilərək yayınlanıbdır. Qərbin güclü medialarında əlinə düşən hər fürsətdə profesor Azərbaycan haqqında bilgilər veribdir. Unutmayaq ki, 1990-cı ilin 20 yanvar faciəsini BBC, Sky və ITV ekranlarında
yayınlanmasına büyük rolü olubdur. Təmənnasız olarak doğma Azərbaycanımızda ora gedərək, yəni öz biliyini doğma insanlara paylaşan və gənc ziyalıların yetişdirilməsində böyük rol olan bir ziyalı idi. Ziyalı insanların devletin ve milletin varlığı için esas dayak olduklarını nezere alsak eğer diyebilirim ki Profesör Təbrizi sözsüz ki aynen rahmetli Profesör Mehmet Taiz Zehtabi, Doktor Cavad Heyyət ve diğer ziyalılarımız kimi tariximizin ən uca zirvəsində və millətimizin qəlbində həmişəlik olaraq yer almaqdadır və yer alacaqdır. Soydaş davam edir. Bugün soydaşın xüsusi buraxılışı mərhum Professor Qulamrıza Səbri Təbriziyə həsr olmuş. Qulamrıza Səbri Təbrizi alim kimi, Qulamrıza Səbri Təbrizi zaman-zaman siyasətçi kimi, zaman-zaman diaspora fəalı kimi, zaman-zaman şair kimi, yazıcı kimi, bir də yaddaşlarımızda jurnalist kimi də qalıb. Mən Nəbi bəydən çox xahiş edərdim. Onun jurnalist fəaliyyəti haqqında çox maraqlı oldu. Onun həm mərhum Azərbaycan Milli Azadlıq Hərəkatının lideri və Azərbaycanın mərhum prezidenti Əbülfəz İlçibəy ilə müsahibəsi var, Əziz Nesin ilə müsahibəsi var və zamanla biz onu təqdim edəcəyik. Onun jurnalist fəaliyyəti haqqında sizinlə məlumatınız var. Söhbətlərində danışardı, jurnalistika çox da sevərdi bu sahəni. Təşviq eləyərdi gəncləri ki, marifləndirmək üçün bu istiqaməti gücləndirmək lazımdır. Azərbaycanda indiki mərhələdə buna çox ehtiyac var, çox vurğulayardı. Təbii ki, onun bu sahədə fəaliyyəti olub, mən bilmirəm, təxəssüsü bu üzrə olub-olmayıb, amma bunu həyat tərzi, bu ictimai siyasi fəaliyyəti bəlkə yönləndirmişdi. Mən dəqiq burası bilmirəm. Əslində sözdə qüvvət olaraq bizim Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadə də ictimai siyasi xadimi olaraq bir jurnalistika fəaliyyətlə məşğul olub. Jurnalistika ictimai siyasi xadimlərin sanki taleyidir, qədəridir. Bülənd Ecevit də o şəkildir. Çox da uğurlu alınıbdır ikisi hamısında. Məsələn, və gördüyünüz kimi, deyirsiniz ki, rəhmətli Elçi bəylə məşhur müsahibəsi var Əziz Nəsindən. Məsələn, Əziz Nəsin cəmiyyətin bir kəsimində qıcıq doğuran bir yazıcı olub da, ömrünün son hissələrində xüsusilə. Qamçılayırdı çünki cəmiyyət. Bəli. Rəhmətli Elçi bəy də burada bir siyasi lider kimi, hər halda. Amma bu adam jurnalist olduğu halda, mükəmməlliyi buradaydı ki, uzun illər həm Azərbaycanın iqtidarı, həm müxalifəti, həm Güney Azərbaycanda müxtəlif partiyaların nümayəndələri ilə işləməyi bacarardı. Çox rahat şəkildə Əziz Nəsindən də ala bilirdi müsahibə, Əbülfəz Elçibəy rəhmətlikdən də alırdı. Və bu da o göstərdi ki, onda jurnalistikada çox uğurlu alındı. Hələ geri gəlmişkən o müsahibələrdən müəyyən kadrları biz əziz izləyicilərimizə də təqdim edək və bir daha professorun ruhu şad olsun. İndi bu vəzi siz nəcə görürsünüz? Bu vəziyyət ki, burada bu yaranı gələcək, indiki vəzi və gələcəkdə nə ilə məlisiniz? Belə məsələni biz bir neçə yerdən baxa bilərik. Birinci baxışımız belədir ki, SSRİ-də gedən bu demokratik hərəkat bir neçə əyalətlərə və yaxud deyək ki, respublikalara şamil ediləndə bunların hamısında bölgə-bölgə müxtəlifliyi var. Məsələn, Pribaltikada şərait tamamilə başqadır, Baltikyan ölkələrdə. Yəni, Baltikyan ölkələrdə hər hansı bir hadisə olanda bütün Avropa müdafiə edilir. Bütün Avropa müdafiə edilir, hər hansı balaca bir hadisə olanda. O saat onun qarşısını almağa çalışır. Əlbəttə, bir Latviya xalq hərəkatı edilir. Litva xalq hərəkatının demək mövqeyi tam başqa olabilir.
Zaqafqaziyada başqa cürdür, Qafqaz ölkəsində, Qafqaz dövlətində və Orta Asiyada tam başqa cürdür. Məsələn, deyək, Qazaxıstanda qırğın oldu, Avropada bir iki yerdə sözü oldu, bu söhbət heç böyümədi çox. Bilinmədi nə qədər adam öldü, necə öldü, nə tərəfə falan. Nə var, nə var? Bir dənə kadrin dəyişikliyi oldu. Sene oldu. Hı. 1972, 74. 16, sen geldiğin zaman buraya 16 sene oldu. 74'te geldin. 74'te geldim. Evet, ben oraya 17 yıl oldu. 16 sene oldu. 16 sene oldu. 72'de kurduk. Kağıt üstünde, hı, noterde kurulalı 18 sene oldu. İnşaata başlayalı 16 sene oldu. Çocuklara alalı 9 sene oldu. Doktor Bey biraz yaklaş. Çocuklara 9 seneden bir çocuklar burada. Ha. Kaç çocuk var burada? Şimdi? 20. 20 çocuk. Bu çocukların nerelerden alırsınız? Şehirlerden ya kentlerden alırsınız? İstanbul'dan yok, daha çok şeyden, taşradan, Anadolu'dan, Trakya'dan, köylerden ya da şehirlerden, yoksul çocuklar. Yani okuması olanağı yok. Ömrünün son illerini Kuzey Azerbaycan'a sərf etdi. Kuzey Azerbaycan'da yaşadı. Həyatının məhz vətəninin yeganə müstəqil köşəsi olan Kuzey Azerbaycan'da keçirməyi tərcih etdi. Qulağımızda Səbri Təbrizi uzun müddət idi ki, Bakıda yaşayırdı. Və təbii ki, Bakıda yaşaya-yaşaya da onun Təbriz həsrəti Güney Azerbaycan'da gedən proseslərə öz fikri, öz dəstxətti ilə münaciətləri və bunu başdan gedək, bunu başdan gedək. Bu, yaxşı deyil. Ömrünün son illərini məhz vətənin müstəqil hissəsində keçirdi Profesör Qulamrıza Səbri Təbrizi. Və Bakıda yaşadı, Bakıda yaratdı, Bakıda onlarla kitabları çap oldu, Bakıda ictimai-siyasi fəaliyyətlə məşğul oldu. Və təbii ki, Bakıda Güney Azərbaycan davasının önündə gedən insanlardan birinə çevrildi. Son illər təbii ki, onun ictimai-siyasi fəaliyyəti yaşına görə 86 yaşı var idi mərhum dünyadan köçəndə. O qədər də gözə çarpmasa da, yəqin ki, özünə görə bir iz qoymuşdu. Mən verilişimizin bu hissəsində, bayaqları Nəbi bəy də qeyd etdi, Bakıda onunla bərabər olan insanların xatirələrini eşitmək istəyirəm elə həmin müddətdə. Yəqin ki, Nəbi bəyin bununla bağlı da fikirləri olacaq. Bakıda uzun illər professorun yanında olan insanların bugün sizə düşüncələrini təqdim edirik. Bakıdakı, yəni soydaşlarının düşüncəsində, silahdaşlarının düşüncəsində Qulamrıza Səbri Təbrizi necə qaldı? Professor Qulamrıza Səbri Təbrizi bütöv Azərbaycanın böyük bir ziyalısı idi. O uzun illər Böyük Britaniyada yaşamışdı, Edinburgh Universitetinin professoru idi. O daim ürəyi vətənlə bağlı döyünürdü. Vətəndən uzaqda olmuş olsa da daim istər Quzey Azərbaycan, istər Güney Azərbaycanın problemlərini çalışırdı ki, xaricdə beynəlxalq təşkilatlarda, konferanslarda təbliğ eləsin, dünyaya çatdırsın Azərbaycanın səsini. Müəyyən illərdən sonra o ölkəyə, Quzey Azərbaycana gəldi və burada onun rəhbərliyi altında mən ofisdə fəaliyyət göstərdim. O bir rəhbər kimi də çox gözəl insan idi. Onunla işləmək çox gözəl idi. O mənim kimi gənclərə vətənə bağlılığı, vətənə sevgini öyrədirdi. Həmçinin də insanlığı, ən əsas insanlığı öyrədirdi. Onunla bağlı xatirələrim çoxdur. O çalışırdı ki, xalqı, milləti çox gözəl yaşasın. Yaşadığı ölkə ilə hər zaman müqayisə edirdi. Deyirdi ki, niyə ingilis xalqı xoşbəxt olsun, amma mənim xalqım niyə xoşbəxt olmasın? Həmişə Güney Azərbaycanın özgürlüyünü istəyir, azadlığını istəyirdi. Həmişə fikirlərində deyirdi ki, qoy mənim xalqım da üzü gülsün, xoşbəxt yaşasın, xoşbəxt, özgür, azad yaşasın. Daim bu fikirlərlə
yaşayırdı. Çox təəssüf ki, onu itirdik biz. O həmişə deyir ki, mən Güney Azərbaycanın özgürlüyünü görmədən bu dünyadan köçən deyiləm. Heyf ömür ona izin vermədi. Təəssüf hiss elədiyim ki, aramızdan getdi. Amma həmişə fikirlərində Güneyin özgürlüyünü istəyirdi. O şiirlər yazıbdı, bir çox kitabları var. O şiirlərində də qeyd edib, həm xalqla bağlı, həm vətənlə bağlı, ana ilə, həsrətlə, vətən həsrəti ilə bağlı şiirlərində çox qeyd edib bu mövzularda. Onun ən gözəl bir sözü var idi. Həmişə deyərdi ki, mən vətəndən çıxdım, vətən məndən çıxmadı. Çox təəssüf ki, artıq bu böyük bir insan, böyük bir alimimiz, ziyalımız artıq aramızda yoxdur. Amma mən qürur duyuram ki, belə bir insanı tanımışam, belə bir insanın rəhbərliyi altında fəaliyyət göstərmişəm. Mən ondan çox şeylər öyrəndim. Vətənə sevgini öyrəndim. Mən insanlığı öyrəndim. Onunla bağlı xatirələrim çox gözəldir. Nə yaxşı ki, elə bir insanı tanımışam mən. Allah rəhmət eləsin. Hər vaxtınız xeyir olsun. Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatı son 100 ildə bir çox rəhbərlər, bir çox öndərlər, bir çox öndə gedən insanları öz siyasi prosesində şahid olmuşdur. Onların bir çoxu mübarizə əsnasında, bir çoxu da mübarizə prosesində təbii şəkildə həyatlarını itirmişlər. Amma tarix göstərib ki, bu mübarizələr necəliyindən və hansı şəraitdə, hansı şərtlər əsasında davam etməsindən asılı olmayaraq davamlıdır, diridir və günü gündən iriləşir, günü gündən xalqımız daha çox, daha geniş bir miqyasda bu azadlıq hərəkatına qoşulurlar. Qulam Mirza Səbir Təbrizi də müasir Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatında müəyyən bir dönəmdə Dünya Azərbaycanlılar Konqresinə rəhbərlik eləmiş bir şəxsiyyətdir. 20 yanvar hadisələrini vaxtı ilə dünyaya yayan və onu İngiltərə mediasında işıqlandıran bir professordur, bir ziyalımızdır. Təbii olaraq bütün insanlar kimi qulağımıza Səbir Təbrizi də həyatında müsbət və mənfi məqamlarla yadda qaldı. Ancaq mən şəxsən belə əqidədə və belə bir fikirdəyəm ki, biz biri-birimizin müsbət məqamlarını daha çox qabartmalı və mənfi məqamlarımızdan da dərs almalıyıq. Əgər biz qulağımıza Səbir Təbrizlərimizi və bu kimi insanlarımızı itirmək istəmiriksə və yaxud özümüz gələcəkdə belə bir şəxsiyyətə çevrilmək niyyətimiz vardırsa, onda gərək mütləq bu insanların həyatını dərindən öyrənək, onların zəif və güclü məqamlarını araşdıraq, dərs alacaq nöqtədən dərs və lazım olan məqamlarda da özümüzü kəşf edə bilək. Təbrizi ürək açıq insan idi, mehriban və səmimi insan idi və elə bu kifayət edir ki, o ziyalımızın arxasıca ona böyük bir rəhmət diləyək, yolunun davamlı olmasını arzu eləyək və ümid edək ki, bundan sonraki rəhbərlərimiz daha ağılla, daha təmkinlə və daha çox özündən sonraki cəmiyyəti, özündən sonraki gəncləri yetişdirmək niyyəti ilə belə deyək, özləri üzərində çalışsınlar. Ən böyük lider odur ki, özündən sonraki gəncləri də özündən sonraki liderlərin də yetişməsində əhəmiyyətli rolu olsun. Yoxsa öz şəxsi həyatımızda əldə etdiyimiz nailiyyətlər və gördüyümüz işlər biz öləndən sonra bizimlə birlikdə məzara gömülər.
Sağ olun. Salamat. Bugün Profesör Qulamıza Səbri Təbrizi haqqında danışdıq. Soydaş proqramını dəyərli soydaşımıza həsr etdik. Artıq bir aydan çoxdur ki, o cismi olaraq, fiziki olaraq aramızda yoxdur. Bir neçə gündən sonra onun artıq 40 mərasimi olacaq. Düşündük ki, bu verilişimizdə hörmətli Nəbi bəylə Qulamıza Səbri Təbrizi haqqında xatirələrimizi bölüşək. Əslində, Nəbi bəy xatirələrini bölüşür. Nəbi bəy, sonda mən istəyərdim ki, Qulamıza Səbri Təbrizi sizin yaddaşınızda, əgər bir neçə cümlə ilə ifadə etmək mümkün olsa, necə qaldı? Bax, bunu eşitmək istəyirik. Çünki sizdən öncə də soydaşlarımız Bakıda onunla bərabər fəaliyyət göstərən silahdaşları da fikirlərini qeyd etdilər. İctimai xadim kimi az çox danışdıq. Əlbəttə, elə bir şəxsiyyəti var ki, uzun saatlar danışmaq lazımdır. Amma son olaraq istərdim deyim ki, bu böyük insan həqiqətən bir şair kimi, bir axsaqqal kimi ki, axsaqqalın biz türklərin tarixində xüsusi yeri vardı. Çox yaxşı da axsaqqal idi. Və qarşıdakı insanlarla hər zaman bölüşməyə, paylaşmağa bir hissi məhəbbəti var idi. İstənilən adamla. Bayaq dediyim kimi, bütün bunlar çox mühümdür. Bu kiçik məhəbbət gənclərdə çevrilir mübarizə hissinə, inanca, yoluna, vəfaya və sədaqətə çevrilir. Liderlik iddiasında olan insanlar bir çox bu cür hisslərlə dolu olmalıdır. Əks halda yaxşı nəticə verir. Bunların hamısını Profesör Təbrizdə gördük. Hətta mətbuatda görürəm, məsələn, daş parçalandı, daşda parçalandıqdan sonra o biri daşın adamları indi Səbri Təbrizi barəsində danışırlar, mərhum barəsində. Hamısı dostumuz deyə xitab edir, çox gözəl sözlərlə yad edirlər. Bu da göstərir ki, heç kimdə qıcıq doğurmadan fəaliyyət göstərdi. Çox mehriban, çox humanist bir insan idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən də düşünürəm ki, qulamızda Səbri Təbrizi yaddaşlarda elə pozitiv tərəfləri ilə, pozitiv cəhətlərlə qalmaqla yanaşır. Bir də çox yüksək səviyyədə Azərbaycan sevgisi ilə yadda qalacaq. Çünki o Azərbaycan sevgisini Təbrizdən Avropaya da daşıdı, Avropadan Bakıya da daşıdı və bircə zərrə onda Azərbaycan sevgisi əskik olmadı. Necə ki, verilişimizin sonunda sizə təqdim etdiyimiz, bax, Londonun küçələrindəki bu videoda da onun Azərbaycan sevgisini açıq-aşkar hiss etmək olur. Elə bu video ilə biz onun ruhuna xatirə olsun deyə, onun ruhuna rəhmət və sayğı olsun deyə bugünkü soydaş verilişini sona çatdırırıq. Nur içində yatın, yolunuz davamlı olsun, əziz Profesör Qulamıza Səbri Təbrizi. Thank you.
Aşağıya!